Balakəndə qarğıdal əkininə başlanılıb. Ötən il havaların quraq keçməsi məhsuldarlığın xeyli aşağı düşməsinə səbəb olmuşdu. Buna baxmayaraq, bu il fermerlər daha çox qarğıdal əkmək planlaşdırırlar. Havalarla bağlı bu keçənkinə nisbətən gec başlamışıq. Allah qoysa, gec olmağına baxmayaraq, bu il yaxşı olacaq. Kənd təsərrüfat ili olduğuna görə biz də çalışırıq ki, şəhərimiz yaxşı olsun. Bu mövsümdə toxum kimi əsasən quraqlığa davamlı sortlardan istifadə edilir. Havaların yağıntılı keçməsi fermerlərin bol məhsul götürəcəyinə inamını artırır. Yağış dayanıb, şükür Allaha başlamışıq yenidən. Bir neçə gündür işimizə davam edirik. Nə qədər sıx əkin olsa, o boyda qalın tökən, bilirsən mi? Nə qədər qalın səpsən, o boyda yaxşı olur bunu. Məhsuldar olur, bəli. Ötən il 7295 hektar sahədən 39568 ton məhsul tədarük edilib. Bu il bu rəqəmin daha da yüksək olacağı proqnozlaşdırılır. Gözləntilərin özünü doğrultacağı təqdirdə hər hektardan 6-7 ton qarğıdalı əldə etmək mümkün olacaq. Pərvanə Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Balakən.